Əməkdar artist Mətanət İskəndərli keçmiş gəlini Canana haqqında qalmaqallı açıqlama verib. Müğənni bu haqda Yaxşıya Doğru proqramında qonaq olarkən danışıb. O Canananı tənqid edərək onu övladlarına atmaqda günahlandırıb. Onunla həyatı boyu barışmaram, balalarını atıb gedən insanla barışmaq olar. Yazırlar ki, gəlini, nə gəlin, ondan nə gəlin olar, nə də gəlin olacaq. Bir insan ki, balasını atıb gedə, o insan deyil. Heyvan belə balasını atmır. Boşanmısan, çıx get. Kərim ailə qurub, övladı olub. Oğlum içki içmir, siqaret çəkmir, ölür ailə üçün. Ayrılanda dedi ki, ana, məni evləndir. Kərim bir qızla danışırsa, onu aldatmaz, ancaq evlənəcək. Şükürlər olsun ki, indi mənim gül kimi gəlinim var. Arada uşaqlara görə onunla danışıram. O, uşaq ayında deyil. Qeyd edək ki, Mətanət İskəndərlinin oğlu Kərim və Canana 2021-ci ilin oktyabrında rəsmi olaraq boşanıb. 3 uşaq anadan alınaraq atıya verilmişdi. Canana daha sonra apellyasiya məhkəməsinə müraciət edərək övladlarının qəyyumluğunu atadan alıb. Uşaqlar hazırda Mətanət İskəndərli ilə yaşayır. Kərim isə ikinci dəfə ailə qurub və bir övladı var.